Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Livanda ermənilər yeni Azərbaycan səfirliyinin qarşısına toplaşıblar. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Pelosinin Ermənistana gəlişindən qolqanad açan ermənilər öz vəhşiliklərini Azərbaycan səfirliyinin qarşısında nümayiş etdirirlər. Xatırladaq ki, sentyabrın 16-sında da ermənilər Beyrutda Azərbaycan səfirliyinə hücum etmək istəmişdilər. Əvvəlcədən planlaşdırılmış təxribata Cəhd Daşnaq Sütün və Hincək partiyalarının çağırışı ilə baş tutmuşdu. Azərbaycan səfirliyinin binasına daxil olmağa çalışan ermənilər Beyrut polisinə hücumlar ediblər. Polis əməkdaşları təxribatın qarşısını almaq məqsədi ilə gözyaşardıcı bombalardan istifadə edib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.